Herkese salam. Heç ürək rəqsini etmişsiniz? Gəlin öncə ürəyin quruluşunu izah edək, sonra birlikdə rəqs edərik. Herkesin ürəyi onun yumruğu boydadır. Yumruğunuzu sinənizin ortasına gətirin, biraz sola doğru burun. Elə bilin ki, avtomobilin mühərrikini işə salırsınız. Biz də ürəyimizi işə salaq və başlayaq onu hərəkətə. Ürəyimiz 4 kameralıdır. 2 qulaqcıq, 2 mədəcik. Qulaqcıq yuxarıda yerləşir, mədəcik isə aşağıda yerləşir. Əlimizlə çox iş görürük. O çox kirlənir. Ürəyində sağ hissəsində kirli qan olur. Sol əlimizlə az iş görürük. Sol əlimiz təmiz qalır. Ürəyimizin də sol hissəsində təmiz qanlar ürəyə nə ilə daxil olur? Necə xaric olur? Qapaqlar sayəsində. Qulağızıqla mədəcik arasında taylı qapaqlar yerləşir. Mədəciklə arteriya damarları arasında ay para qapaqlar yığan ürəyə neçə damarla daxil olur, neçə damarla xaric olur? Sağ əlimizin 3 barmağını açaq. Sol əlimizin isə bütün barmaqlarını açaq. Baş barmaqlar ürəkdən çıxan damarlar. Digər barmaqları isə ürəyə daxil olan damarlardır. Ürəyin sağ hissəsindən çıxan damar ağciyər arteriyası, yəni ağciyərin kötüyüdür. Bu damarlar isə yuxarı boş vena, aşağı boş venadır. Sol hissəmizdə isə sıxan damar aorta, bu 4 damar isə ağciyər venalarıdır. Bu qanlar 2 dövran keçirir. Sol mədəcikdən çıxan qan sağ qulaqcığa dökülür. Bu, böyük qan dövranıdır. Sağ mədəcikdən çıxan qan sol qulaqcığa tökülür. Bu isə kiçik qan dövranıdır.